Azərbaycanda nəinki sosial şəbəkədə, real həyatda da təhqirin, söyüşün mentalitetdəki çəkisi ilə hüquqda, qanunvericilikdə bununla bağlı cəzaların arasında bir uyğunsuzluq var. Bəzi söyüşlər var ki, Azərbaycanda həddindən artıq ağır sayılır və bunsuz da hətta ölümə də gedərlər insanlar. Açıq danışaq, nə qədər mədəni, sivil, savadlı olmaqdan asılı deyil. Ola bilər ki... Yəni burada mədəniyyət və ya sivil olmağın heç bir... Biz bu mühitin, bu mədəniyyətin, bu düşüncənin uşaqlarıyıq, bunun yetirməsi, hələ 4-5 nəsildə belə qalacaq. Yəni illüziyalara qapılmaq lazım deyil. Bugün dedik ki, orada liberal olaq olduq, elə şey olmayacaq. Həmin o ağır söyüşlərə görə cinayət məcəlləsində deyək ki, indi ana söyüşüdür, bacı söyüşüdür, ailə üzvlərinin, ailədəki xanımlarla bağlı bu Azərbaycanda həddindən artıq ağır qəbul olunan bir belə deyək, mənəvi, o cümlədən deyək, yeri gəldə məişət cinayətidir. Amma cinayət məcəlləsində bununla bağlı cəzalar adekvat deyil. Nəticədə nə olur? Çox vaxt real həyatda, hələ mən sosial şəbəkəyə gəlmirəm, o tip söyüşlərin axırı sağlaşmayla, ortaya qan düşməklə, düşmənçiliklə, ağır bir peşmançılıqla nəticələnir. Çünki gedib bundan polisə şikayət eləməyin praktikası yoxdur məişətimizdə. Yəni kimsə sənin ananı, bacını, həyat yoldaşını, qızını təhqir elədi, gedib bundan şikayət verib o adamı cəzalandırmağın bir mexanizmi yoxdur. Nəticədə faciə, yəni statistikaya alınan faciələr var, alınmayan, yəni ictimaiyyətin gözündən qırağda qalan faciələr var ki, dərininə qazsaq ortaya bəlkə də çox acınacaqlı bir mənzərə çıxar. Bunun real həyatda da biz həllini tapmalıyıq, hələ sosial şəbəkədən qabaq, real həyatda cinayət məcəlləsində mi dəyişiklik edilməlidir, polisin hüquq mühafizə sisteminin söyüşlərə reaksiyasında mı bir daha həssaslıq, daha adekvat davranışlar? Bəs şərəf və ləyaqətin toxunulmazlığı, bununla bağlı maddə də olmalıdır bizim Mən hüquqdan? Mən öz praktikamdan sizə bir şey danışım. 2020-ci ilin oktyabr ayıydı. Sosial şəbəkədə məni bir vəkil, adını çəkməyim, tanınmış, özünə görə tanınmış bir vəkildir, məni təhqir eləmişdi. Mən düşündüm ki, sosial şəbəkədə bununla ağız-bağız verməyək, sivil insan kimi davranıb məhkəməyə müraciət edəcəm. Mən də özümə bir vəkil tutdum, həmin o təhqirləri, skrinləri, hamısını yığdıq bir yerə, müraciət elədiyi məhkəməyə, qayda qanunla necə lazımdırsa. Mən isə tam ciddi deyirəm, bu ilin aprelinə qədər uzandı məsələ, 2020-ci ilin oktyabrında olan təhqir hadisəsi, 2022-ci ilin aprelində düzdür, nəhayət ki, mən onu cəzalandırılmasına nail oldum və sonra barışdıq, yəni üzr istədi, barışdıq. Amma 2 ilə yaxın sürən bir proses bu ani bir söyüş üçün, təhqir üçün bu adekvat həll deyil, açıq danışaq. Və hələ bu, belə deyək, mən jurnalistəm, hüquqlarımı qoruya bilirəm, yeri gələndə vəkillərlə əlaqə saxlaya bilirəm. 2 il mən çalışdım ki, bu adamın cəzalandırılmasına nail olum. Bu, sosial şəbəkədə bu sistem işləməyəcək, bu cür olmayacaq. Ani bir reaksiya, ani bir cəzalandırma sistemi, adamın dərhal bloklanması, adamla bağlı hansısa bir tədbirlər görülməsi bunun üçün nə olmalıdır? Ya sosial şəbəkələr, elə həmin o meta şirkəti zəhmət çəkməlidir. İndiki dövlətlərə yuxarıdan aşağı baxmaq siyasətini dəyişməlidir. Ayrı-ayrı suveren müstəqil dövlətlərin hakimiyyətləri ilə, onların o rəqəmsal hakimiyyətləri ilə təmasa girib bu cür məsələlərdə əməkdaşlıq eləməlidir ki, eləmirlər, vecilərinə də deyil. Və belə olan halda dövlətlərin də artıq buna qarşı bir özünün siyasəti formalaşmalıdır. Bütün sosial şəbəkələrə, Tural dedi ki, mən qeyri-demokratik görünə bilərəm, mən ümumiyyətlə qorxmuram bu məsələdə qeyri-demokratik görünməkdən və bunu hər zaman deyirəm, fikrimi də açıq təbliğ edirəm. Bəli, vətəndaşımızın sosial mediadan istifadə hüququ var. Heç kim deməyib ki, bu hüququ ona Amerika şirkəti verməlidir, Çin şirkəti verməlidir. Azərbaycan özü öz vətəndaşının sosial mediadan istifadə hüququnu təmin edə bilər. Bir milli sosial şəbəkə yaradıla bilər. Digərləri... Bir sıra ölkələrdə bu tətbiq olunur. Elə Yaponiyanın özündə, Çində bəli tətbiq olunur. Hamı da çox xoşbəxtdir, heç kim də narahatçılıq keçirmir. Nəsə bir problem çıxanda da dövlət özü işə qarışır. Ani, səni söylədilərim, ümumiyyətlə bəzi söyüşlər var ki, orada işlətmək mümkün deyil. Bəzi söz var ki, işlədə bilməzsizlər. Yəqin ki, qadağalar var, müəyyən texnoloji. Süni intellekt səviyyəsində tutulub bloklanacaq, və salam. Yəni, Azərbaycan bu məsələdə, belə deyək, biraz qorxmamalıyıq. Yəni, dünyanın tənəsindən başqaları nə deyər ki, biz Facebook-u məhdudlaşdırıb milli sosial şəbəkəmizi inkişaf elətdirdik. Qorxmadan bu istiqamətdə getməliyik. Bunu həm vətəndaşın psixoloji rahatlığı, komfortu, həm də dövlətin özünün yeri gələndə informasiya, siyasi təhlükəsizliyi tələb edir. Yəni, bu istiqamətdə düşünməkdən, danışmaqdan, hətta real iş görməkdən çəkinməməliyik. Aydındır.